Müsəlmanların qarşı durması və bir-biri ilə vuruşması heç İslam cəmiyyətinin xeyrinə tamamlanmayacaqdır. Çünki müsəlmanlardan zərbə alan Şərqi Roma imperiyası bu məğlubiyyətlərin əvəzini çıxmaq və İslamın yayılmasını qarşısını almaq üçün əlverişli bir fürsət axtarırdı. İmam Həsənin əleyhissalamın Muaviyyə ilə döyüşü xəbərini eşidən Romalılar öz məqsədlərinə çatmaq üçün yaxşı bir fürsət yarandığını təxmin etdilər. Buna görə də müsəlmanlardan əvəz çıxmaq üçün böyük bir qoşun ilə müsəlman torpaqlarına hücuma hazırlaşdılar. Sizcə belə bir vəziyyətdə vəzifəsi İslam dinini qoruyub saxlamaq olan İmam Həsənin İslam hökumətinin varlığını hədələyən bu təhlükəni dəf etməkdən ötürü sülh sazişi bağlamaqdan başqa bir çıxış yolu vardırmı? Tanınmış tarixçi Yaqubi yazır, Muaviyyə İmam Həsənlə sülh sazişi bağlayıb Şama geri döndükdən sonra ona xəbər çatdı ki, Roma imperatoru İslam torpaqlarına hücum etmək üçün böyük və təhdisatlı qoşun ilə Romadan hərəkət etmişdi. Belə böyük bir qoşun ilə üzləşməyə hazır olmadığını bilən Muaviyyə onlara sülh sazişi təklif etdi və bunun müqabilində Şərqi Roma imperiyasına 100.000 dinar ödəməli oldu. Bu tarixi fakt göstərir ki, Roma imperiyası müsəlmanlar arasında yaranan qarşıdurmadan istifadə edib onlara hücum etməyi planlaşdırıbmış. Təbii ki, bu İslam dinini çox böyük bir ciddi təhlükə altına qoyacaqdı. Əgər belə bir vəziyyətdə İmam Həsən Muaviyyə ilə vuruşmağa davam etsəydi, nəticədə qalib gələn Şərqi Roma imperiyası olacaqdı. Ancaq İmam Həsənin uzaqgörənliyi, tədbiri və güzəşti sayəsində İslam dinini hədələyən bu təhlükə dəf oldu. İmam Baqir əleyhissalam İmam Həsənin atdığı bu addıma irad tutan bir şəxsə belə buyurmuşdu. Əgər İmam Həsən Muaviyyə ilə sülh sazişi bağlamasaydı, İslam dini böyük bir təhlükə ilə üzləşəcəkdi.